Gün ərzində sərhəddə baş verənlərlə qarşınızdayıq. ARP xəbərinin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Anonslara nəzər salaq. Ermənistanla sərhəddə son vəziyyət. Azərbaycan 7 şəhid verdi. Aralarında general da var, polkovnik də mayor da. Xalq şəhidləri ilə vidalaşır. Bəziləri son mənzilə yola salındı. Bəzilərinin vida mərasimi davam edir. Ermənilərin atdığı mərmi yaşayış evinə düşdü, mülkü şəxs həlak oldu. Başqa bir evdə top mərmisindən dağıldı. Mənim gəlinim başdan zəng elədi ki, belə-belə, Dilara xalaylıq evinə top düşüb. Ermənistanın 3 gündə itirdikləri. Düşmənin dərənlikdə olan mövqələrinə. Sosial şəbəkələrdə ermənilər hökumətdən real rəqəmləri tələb edir, hakimiyyət isə cəmi 2 ölənimiz var deyir. Qərb bölgəsində bəzi vətəndaşlara hərbi xidmətə çağırış mesajları gəldi. Dövlət xidməti həmin SMS-lər barədə məlumat açıqladı. Hörmətli tamaşaçılar, buraxılışımızı sərhəddən gələn son xəbərlə başlayırıq. Müdafiə Nazirliyinin bir qədər öncə açıqladığı məlumata görə, düşmənin aktiv döyüş fəaliyyətinin qarşısının alınması məqsədi ilə görülən cəza tədbirləri nəticəsində Ermənistan Silahlı Qüvvələrinin Artilleriya Divizyonunun idarə etmə məntəqəsi bölmələrimizin dəqiq atəşi ilə məhv edilib. Bugün həmçinin Ermənistan Silahlı Qüvvələrinə məxsus pilotsuz uçuş aparatı vurulub. Düşmən günorta saatlarından artilleriya qurğularından Qazax rayonunun Xanlıqlar kəndi istiqamətində də atəş açıb. Ermənistan Silahlı Qüvvələrinin Tovuz rayonu istiqamətində törətdiyi təxribat nəticəsində çox təəssüf ki, 7 hərbçimiz dünyasını dəyişib və indi onların adlarını təqdim edəcəm. Qəbələnin Vəndam kəndindən olan general-mayor Polat İsrailoğlu Həşimov, Bakının Xətai rayonundan olan polkovnik İlqar Anzaroğlu Mirzəyev, Qazağın Yuxarı Salahlı kəndindən olan mayor Namiq Hacanoğlu Əhmədov, Masallının Ərkivan kəndindən olan mayor Anar Gülverdioğlu Novruzov, Tovuzun Cəlili kəndindən olan Gizir İlqar Ayazoğlu Zeynallı, Aksafanın Köçəskər kəndindən olan daha bir gizir Yaşar Vasifoğlu Babayev, Aksafanın Həsənsu kəndindən olan müddətdən artıq xidmət keçən hərbi qulluqçu Elçin Arifoğlu Mustafazadə. Qeyd edelim ki, döyüşlərdə yaralılar da var və onlara dərhal tibbi müdaxilə edilib, həyatları üçün təhlükə yoxdur və bir daha qeyd edək ki, hazırda sərhəddə vəziyyət gərgin olaraq qalır, ağır döyüşlər gedir, qarşı tərəf mülki əhalini və yaşayış məntəqələrini atəşə tutur, düşmənə qarşı həyata keçirilən cavab tədbirləri də davam edir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır və bir daha Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. Bəli, bugün şəhid olan hərbi qulluqçulardan 5-nin dəfn mərasimi baş tutub. Növbəti süjetdə bir tərəfdən ürək dağlayan, digər tərəfdən isə qürur verən o görüntüləri təqdim eləyəcəyik. Dünyasını dəyişən hərbçilərimizdən biri Qazax rayonundandır. Ön xəttdə əskərlərinin yanında olan və qarşılıqlı döyüşdə düşmənə ağır zərbələrin endirilməsində birbaşa iştirak edən mayor Namiq Əhmədov doğulduğu yuxarı salahlı kəndinə gətirildi. Şəhidlə vida mərasiminə təkcə qazaxlılarla yanaşı ətraf bölgələrdən də yüzlərlə insan toplaşmışdı. Şəhid mayor Namiq Əhmədov döyüş yoldaşlarının çiyinlərində son mənzilə yola salındı. İtirilmiş torpaqlarımız içəri qaytarıldıqdan sonra bu bayraq ailəsindən gəlib geri təhvil alınacaq, o torpaqlardan asılmaq üçün. Qərb bölgəsi ilə yanaşı cənub da mayor şəhidini qarşıladı. Masallının Ərkivan kəndi ən qaynar nöqtələrdə igidlik göstərən və düşmənə sarsıdıcı zərbələr endirən mayor Anar Novruzovu böyük izdihamla torpağa tapşırdı. Döyüşlərin getdiyi Tovuz da bugün şəhid verdi. Cəbhə xəttində torpaqların müdafiəsi uğrunda şəhid olan Gizir İlqar Zeynallı
doğulduğu Cəlili kəndində dəfn edildi. Ağstafa rayonuna isə bugün iki şəhid gəldi. Onlardan biri şiddətli döyüşlərdə qəhrəmancasına şəhid olan Gizir Babayev idi. Ağstafanın digər şəhidi isə müddətdən artıq xidmət edən hərbi qulluqçu Elçin Mustafazadə oldu. Şəhid hərbiçi doğulduğu Həsansu kəndində son mənzilə yola salındı. Vətən, vətən sağ olsun. Vətən sağ olsun. Vətən, vətən sağ olsun. Vətən. Qeyd edeyim ki, Tovuz rayonu ərazisində şiddətli döyüşlər nəticəsində səhər saatlarında şəhid olan general-mayor Polad Həşimovun cənazəsi doğulduğu qəbələnin Vəndam kəndinə aparılıb və Həşimovun cənazəsi sabah Bakıya gətiriləcək və 2-ci Fəxri Xiyabanda dəfn olunacaq. Onu da bildirək ki, Polad Həşimov Qarabağ döyüşlərində həlak olan ilk generaldır. Düşmən təxribatı nəticəsində şəhid olan polkovnik İlqar Anzoroğlu Mirzəyevin nəşi isə evinə Bakının Xətai rayonuna gətirilib. Şəhidimizi böyük insan izdihamı qarşılayıb. İlqar Mirzəyev də sabah 2-ci Fəxri Xiyabanda dəfn olunacaq. Ermənilər döyüşdə mərd olmadıqlarını hər dəqiqə sübut edirlər. Mülki əhalini ağır silahlardan atəşə tutmaq, ahıl bir insanı evindəcə öldürmək erməni faşizminin və barbarlığının əyani təzahürüdür. Necə ki, bunu bütün beynəlxalq ictimaiyyət bugün bir daha gördü. Mənfur düşmənlərimiz gördüyünüz kimi öz əməllərindən çəkinmirlər və yenə də mülki şəxsləri atışı tutmaqda davam edirlər. Ermənistan Silahlı Qüvvələri tərəfindən Tovuz rayonu istiqamətində açılmış artilleriya atəşi nəticəsində mülki şəxs həlak olub. Həmin şəxs Tovuz rayonunun Ağdam kəndinin sakini 76 yaşlı Əzizov Əziz İzzət oğludur. Sahil atırla, getmir. Məsələ ilə bağlı açıqlama yayan Beynəlxalq Qızıl Xaç Komitəsi hərbi fəaliyyətlərin humanitar fəsadlarına görə narahatlığını dilə gətirib. Qeyd olunub ki, hərbi fəaliyyət həmin ərazilərdə yaşayan mülki əhali üçün əlavə riskləri yaradır və onların dolanışıq vasitələrinə çıxış imkanına təsir göstərir. Komitə tərəfləri beynəlxalq humanitar hüququn əsas qaydalarına hörmət etməyə və hərbi əməliyyatların aparılması zamanı mülki şəxslərin həyatı və evlərini, mülki infrastrukturu qorumaq və onlara hörmətlə yanaşmaq üçün bütün zəruri ehtiyat tədbirlərini görməyə çağırıb. Ermənistanın sərhəddə törətdiyi təxribatla bağlı cinayət işi də başlanıb. Baş prokurorluğun məlumatına görə, hərbi cinayətlər törətmiş Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçularının beynəlxalq hüquq normaları çərçivəsində məsuliyyətə cəlb olunaraq cəzalandırılmalarını təmin etmək üçün müvafiq tədbirlər görüləcək. Gülgəz Mustafayev, Rasim Salihli, İlmar Mustafayev, ARB Xəbər. Bir qədər əvvəl də qeyd etdiyimiz kimi Ermənistan Silahlı Qüvvələrinin bölmələri bugün səhər saatlarından başlayaraq Tovuz rayonunun Ağdam, Əlibəyli, Dondar, Quşçu kəndlərini iri çaplı silahlardan və artilleriya qurğularından atəşə tutub. Düşmənin aktiv fəaliyyətinin qarşısının alınması məqsədi ilə görülən cəza tədbirləri nəticəsində ona məxsus müxtəlif təyinatlı hərbi texnika, döyüş vasitələri, komanda məntəqəsi müdafiəsinin dərinliyindəki ehtiyatlar və canlı qüvvəsi məhv edilib. Artıq 3 gündür ki, Azərbaycan-Ermənistan sərhəddinin Tovuz rayonu istiqamətində şiddətli döyüşlər gedir. Hər zamanki kimi yenə də təxribata əl atan düşmən iri çaplı pulemyotlardan, qumbar atanlardan, snayper tüfənglərindən, min atanlardan və digər artilleriya qurğularından istifadə edir. Müdafiə Nazirliyi buna baxmayaraq düşmənin ordumuzun cavab tədbirləri ilə susturulduğunu bildirir. Böyük itki verən Ermənistan ordusunun geri çəkilməyə məcbur edildiyi deyilir. 2 sutka ərzində düşmənə endirilən ATƏŞ zərbələri nəticəsində düşmənin 100-ə qədər canlı qüvvəsi məhv edilib. Səhər saatlarında bölmələrimiz tərəfindən həyata keçirilən tədbirlər nəticəsində düşmənin dərinlikdə olan mövqelərinə, onun dayaq məntəqəsinə, artilleriya qurğularına,
avtomobil texnikasına və canlı qüvvəsinə zərbələr endirilmişdi və bu zərbələr nəticəsində xeyli itkiləri var. Məlumat verirəm ki, heç bir ərazi itkisi yoxdur. Mövqelərimiz əvvəlki qaydada dayanır və Azərbaycan ordusunun bölmələri hal-hazırda durduqları mövqedədir və düşməninə qarşı cəza tədbirləri həyata keçirirlər. Düşmən bu dəfə də kəndlərimizi, mülki vətəndaşları nişan alır. Artıq Tovuzun Dondarquşçu və Ağdam kəndlərinə açılan artilleriya atəşi nəticəsində mərmilər yaşayış evlərini dağıdıb. Bir fərdi yaşayış evinə və üç həyət yanı torpaq sahəsinə ziyan dəyib. Gəlin də mənlə gedirdi, dərmən almağa gedirdik. Getdik kəndin ayağına çatdığında, bax belə olub, biz priyezə çatmışdıq, dedilər damına tof düşüb. Bu iki hamamla evin arasında otururduq. Günorta yemeği hazırlanırdı. Qonşu cücə bişirirdi, mən də lobya doğrayırdım. Gördük, biri otoya düşdü. Bir haradasa 300 metr o tərəfə. Biri bu qonşuya düşdü, qəlpə evlərin başına yağdı, başımızdan başağa töküldü. Düşmənin açdığı atəş zamanı Ağdam kənd sakini 1944-cü il təvəllüddü Əzizov, Əziz İzzətoğlu isə həlak olub. Bugün insan hüquqları üzrə müvəkkil Səbinə Əliyeva baş verənlərlə bağlı monitoring aparmaq üçün sözü gedən kəndə baş çəkib, həlak olan mülki şəxsin evində olub. Ombudsman qeyd edib ki, toplanmış fakt və materiallar əsasında geniş hesabat hazırlanacaq və beynəlxalq təşkilatlara göndəriləcək. Faktları qeydə alaq, birbaşa insanlarımızla təmasda olaq, daim təmasdayıq, amma hal-hazırda gəlmiş canlı özümüz bütün bu faktları qeydə alaq və müvafiq beynəlxalq qurumlara geniş hesabatı ən qısa zamanda göndərəcəyik. Ahıl və əlil insan dinç sakini axşam yeməyinə hazırlaşdığı zaman başına gələn faciə. Çörək masa üstündə qalın. Biz ATƏT-in Minsk qrupuna səslənirik, Minsk qrupunun həmsədrlərinə səslənirik. Sizin laqeydliyiniz, biganəliyiniz, susqunluğunuz bu işğalçı dövlətə və işğalçı zehniyyətə qarşı zamanında ciddi addımlar atmamanız, qətnamələrin yerinə yetirilməsi istiqamətində bu işğalçı zehniyyətə biraz da ondan güc alır. Biz Minsk qrupunun həmsədrlərini çağırırıq ki, artıq yetər. Artıq bu işğalçı zehniyyətə ciddi şəkildə təzyiq edin. Onları bizə ümumi şəkildə açıqlamalarınız heç kəsə lazım deyil sizin. Biz sizdən işğalçı Ermənistanın təxribatlarını qınayan sərt açıqlamalar gözləyirik. İşğalçı zehniyyətə təzyiq göstərən addımlar gözləyirik. Müdafiə Nazirliyindən bir daha qeyd olunur ki, şəhidlərimizin qanı yerdə qalmayacaq. Cavab tədbirləri bundan sonra da davam etdiriləcək. Xəyalə Mürsəl, Fərrux Qafarov, Aysel Nəbiyeva, ARB Xəbər. Ermənistan məqsəd yönlü şəkildə təxribat törədir və rəsmi Yerevan buna görə birbaşa məsuliyyət daşıyır. TRT World kanalına müsahibə verən prezidentin köməkçisi Hikmət Hacıyev Ermənistanın cəzasızlığının onun növbəti hərbi avanturalara və təxribatlara şirnikləndirdiyini bildirib. Administrasiya rəsmisi vurğulayıb ki, beynəlxalq ictimaiyyət eləcə də ATƏT-in Minsk qrupunun həmsədrləri səylərini daha da artırmalıdır. Ermənistan regionda iki ölkə sərhədində daha bir münaqişə ocağı yaratmağa çalışır və bu, artıq həssas olan regional sülhü və təhlükəsizliyi təhdid etmək istiqamətində Ermənistanın məsuliyyətsiz fəaliyyətidir. Statın sonu. Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin rəsmisi Morkan Ortaqus Azərbaycan-Ermənistan sərhədində davam edən qarşı durma ilə bağlı bəyanat yayıb. Sənəddə bildirilir ki, Birləşmiş Ştatlar sərhəddəki qarşı durmanı qəti şəkildə pisləyir. Biz tərəfləri güc tətbiqini dərhal dayandırmağa, gələcəkdə yarana biləcək gərginliyin aradan qaldırılması üçün mövcud birbaşa əlaqə kanallarından istifadə etməyə, habelə atəşkəsə ciddi əməl etməyə çağırırıq deyə vurğulanır. Həmçinin qeyd edilir ki, Minsk qrupunun həmsədri kimi fəaliyyətdə olan Amerika Birləşmiş Ştatları Dağlıq Qarabağ münaqişəsindən davamlı və dinç yolla həllinə kömək etmək öhdəliyinə tam sadiq qalır və bu məqsədə nail olmaq uğrunda fəal səylərini davam etdirəcək. Bundan başqa bəyanatda Birləşmiş Ştatlar Minsk qrupunun həmsədrlərinin tərəflərin mümkün qədər qısa müddətdə əsaslı danışıqlara qayıtması çağırışına qoşulduğu, həmçinin vəziyyət imkan verdikcə ATƏT müşahidəçilərinin bölgə dönmələrini vacib hesab etdiyi vurğulanır.
Kremldə Ermənistanla Azərbaycan arasındakı sərhəddə baş verən toqquşmalardan dərin narahatdır. Bu barədə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov açıqlama verib. Putinin köməkçisi tərəfləri təmkinli olmağa və atəşkəs çərçivəsində öhdəliklərinə əməl etməyə çağırıb. Peskov bildirib ki, Rusiya Minsk qrupunun həmsədri olaraq münaqişənin həlli və danışıqlar prosesində vasitəçilik səylərini göstərməyə hazırdır. Və sərhəddə baş verənlərə NATO-dan da reaksiya gəlib. Alyansın baş katibinin Qafqaz və Mərkəzi Asiya üzrə xüsusi nümayəndəsi James Apaturay bildirib ki, qurum ağır texnikanın tətbiq olunduğu və insan tələfatı ilə nəticələnən hadisələri narahatlıqla izləyir. NATO Minsk qrupunun həmsədrlərini tərəflər arasında gələcək eskalasiyanın qarşısını almaq üçün bütün lazımi tədbirləri görməyə çağırır deyə qurum rəsmisi vurğulayıb. Ermənilərin törətdiyi təxribata qarşı qardaş Türkiyədən də reaksiyalar gəlməkdə davam edir. Twitterdə yaradılan səninlə iki Azərbaycan həştəqinə qoşulan siyasət adamlarına sayı artmaqdadır. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar təcavüzkar mövqeyini davam etdirən Ermənistana qarşı Azərbaycan silahlı qüvvələrinin yanında olduqlarını bildirib. Şehid düşən Azərbaycanlı qardaşlarımıza Allahdan rahmet, yaralarımıza acil şifalar, kardeş Azerbaycan halkına da başsağlığı dileriz. Yukarı Karabağ'ı hukuksuzca işgal eden ve yıllardır saldırgan bir tutum sergileyen Ermenistan'a karşı Azerbaycan Silahlı Kuvvetleri'nin yanında durmaya, tek millet, iki devlet diye kabul ettiğimiz Azerbaycanlı kardeşlerimize var gücümüzle destek olmaya devam edeceğiz. Bəli, baş verənlər bir daha göstərir ki, Azərbaycan ordusunda bir amal var. O da vətən torpağını, canı, qanı bahasına qorumaq. Rütbəsindən, vəzifəsindən aslı olmayaraq, ordumuzun hər bir üzvü bu yolda canından keçməyə hazırdır. Bugün ön cəbhədə generallar, polkovniklər, zabitlər və əsgərlərin bir cərgədə ön sırada çiyin-çiyinə vuruşurlar. Generallarımız sinəsini sipər edirlər. Düşməndən fərqli olaraq əskərinin arxasında gizlənmir. Generalının döyüşdəki qəhrəmanlığını görən əskər təbii ki, qorxmaz və mərd olacaq. Bugün silahlı qüvvələrimizdə cizirimiz əskərinə, zabitimiz cizirinə, generalımızsa digər zabitlərinə nümunədir. Azərbaycan ordusunun generalı tabeliyində olan hərbiçilərdən özünü fərqləndirmir, qarşıda duran tapşırığı yerinə yetirmək, doğma torpağını müdafiə etmək üçün öz canını hər an qurban verməyə hazırdır və qurban da verir. Təbii ki, onlar arxadan da idarə edə bilərdilər, başqa cür komandalar da verə bilərdilər, amma bu günləri əskərlə yanbayan olmaları, bu günləri döyüşdə qabağa getmələri, bu günləri əskərə, zabitə, kiçik zabitlərə nümunə göstərmələri bir daha onu sübut edir ki, Azərbaycan ordusu yüksək, mənəvi-psixoloji duruma hazır olan zabitləri var, generallar var. General olmaq istəməyən əskər yaxşı əskər deyil, deyirlər. Bugün həlak olan general və digər yüksək rütbəli zabitlərimiz isə bir daha göstərdi ki, döyüş anında yaxşı general da elə sıravi əskərdir. Sinəsini vətən üçün sipər etmək onun ruhundadır, düşməndən fərqli olaraq. Bəziləri düşünməsinlər ki, bizim əskərlərimiz cavandır, təcrübəsizdir, amma onları heç vaxtı Azərbaycan zabiti tək qoymur, tək buraxmır. Onlardan öncə özləri gedirlər, təcrübəli zabitlərimiz gedirlər və təcrübəli zabitlər özlərindən kiçiklərə, özlərindən rütbədə aşağılara, özlərindən gənclərə nümunə göstərirlər və təcrübə göstərirlər. Bəli, söhbət torpaqların müdafiəsi və işğaldan azad olunmasından gedir. Odur ki, xalqın generalı da, polkovniki də, mayoru da, kapitanı da, sıravi əskəri də ayaq üstədir. Ordumuzun işğal altındakı torpaqları azad edəcəyi gün isə uzaqda deyil. Nurlan Vilayətoğlu, Royal Muğanoğlu, ARB Xəbər. İndi təqdim edəcəyimiz süjetdə isə Ermənistan Silahlı Qüvvələrinin yaydığı və heç bir həqiqəti əks etdirməyən məlumatlardan və itkilərdən danışacağıq. İzləyək. Erməni zabiti ordudan qaçır və nəzarət postunda ələ keçir. Bu kadrlar isə İrəvanda çəkilib.
Hospitalın qarşısında yaşanan qarşı durmada xalq hökumətdən öz ölülərinin sayını tələb edir. Etirazlar sosial şəbəkələrdə də baş alıb gedir. Yaxınları orduda olan ermənilər əslində çox sayda hərbi qulluqçunun öldüyünü, amma real rəqəmlər barədə heç yerdə məlumat əldə edə bilmədiklərini yazırlar. Ermənistan Müdafiə Nazirliyi isə cəmi 4 hərbiçinin öldüyünü deyir. 1 mayor, 1 kapitan, 2 çavuş. Ermənistan cəmiyyəti isə real ölü sayının növbəti günlərdə açıqlanacağına əmindilər. Belə bir təcrübə onlarda artıq aprel döyüşlərindən formalaşıb. Səbinə Qurban, ARB Xəbər. Dövlət Təhlükəsizlik Xidməti Azərbaycan-Ermənistan sərhədində baş verən hadisələrlə bağlı məlumat yayıb. Bildirilib ki, döyüş əməliyyatları ilə bağlı ictimaiyyətə müntəzəm rəsmi məlumatlar verilməsinə baxmayaraq, Azərbaycanın müdafiə qabiliyyətinə xələl gətirmək, əhali arasında çaşqınlıq və inamsızlıq yaratmaq üçün ayrı-ayrı sosial şəbəkələrdə və media səhifələrində məqsəd yönlü şəkildə hadisələrin mahiyyəti barədə aşkar surətdə yalan və qərəzli o cümlədən güya ərazilərimizin bir hissəsinin düşmən tərəfindən tutulması, itkilərimizin sayının gizlədilməsi, hərbi mövqələrimizin və texnikanın ələ keçirilməsinə dair xəbərlər yayılmaqdadır. Dövlət Təhlükəsizlik Xidməti bəyan edir ki, bu cür dəqiqləşdirilməmiş və qərəzli məlumatların, mülahizələrin və paylaşımların heç bir əsası yoxdur. Azərbaycan ordusu onun döyüş potensialını zəiflədilməsinə yönələn, habelə ərazi itkiləri və insan tələfatı barədə yoxlanılmamış və qərəzli məlumatları yayan şəxslər haqqında qanunvericiliyə uyğun olaraq ən sərt tədbirlər görüləcək. Və hörmətli tamaşaçılar, indi bir son dəqiqə xəbərimiz olacaq. Demək, Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Vaqif Dərgahlının açıqlaması var. Belə ki, bugün saat 19:30-dan etibarən Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuz rayonunun yaşayış məntəqələrini və bölmələrimizin mövqələrini iri çaplı silahlardan və artilleriya qurğularından istifadə etməklə yenidən intensiv atəşə tutmağa başlayıb. Və biz davam eləyirik. Bir qədər öncə Dövlət Təhlükəsizlik Xidmətinin Azərbaycan əleyhinə məlumat yayan şəxslərlə bağlı açıqlaması var idi və məlumatda da qeyd olunurdu ki, həmin şəxslərlə bağlı qanunvericiliyin tələbləri çərçivəsində tədbir görüləcək və qeyd edelim ki, artıq ötən gündən bu cür tədbirlər başlayıb, məqsədlərinə uzun illərdə çata bilməyən Qazıyev və onun yolunu gedən bir qrup şəxslər sosial şəbəkələrdə paylaşımlar və səs yazıları ilə cəmiyyətdə İxtişaş yaratmağa çalışdılar. Təbii ki, onlar buna nail ola bilmədilər. Azərbaycan-Ermənistan sərhəddində gərgin döyüşlərin getdiyi bir vaxtda düşmən dairələr və antimilli qüvvələr sosial şəbəkələrdə əhali arasında çaşqınlıq, ölkədə qarşıqlıq yarada biləcək məlumatlar yayaraq dövlət əleyhinə açıq çağırışlar etdilər. Bir qrup şəxs düşmən təxribatlarından sui-istifadə edərək silahlı qüvvələrimizi, Azərbaycan əsgərlərini, həmçinin hakimiyyət və hüquq mühafizə orqanlarını gözdən salmaq, onlara qarşı inamsızlıq yaratmaq istədilər. Sosial şəbəkələrdə xüsusi öyrədilmiş şəxslər informasiya yayırlar və Azərbaycan dilini mükəmməl bilən şəxslər var. İrəvan Dövlət Universitetinin Türkologiya kafedrasında xüsusi hazırlanmış bu bir qrup şəxslər var və onlar Azərbaycan dilində, sosial şəbəkələrdə informasiya yayırlar və ictimaiyyətimizi çaşdırmağa çalışırlar. İyulun 12 və 13-də sabiq Müdafiə Naziri Rəhim Qazıyev Azərbaycan-Ermənistan sərhəddində düşmənin təxribatları ilə bağlı döyüş əməliyyatlarının aparıldığı bir vaxtda səs yazısı vasitəsilə sosial şəbəkələrdə məqsəd yönlü şəkildə həqiqəti əks etdirməyən dezinformasiya xarakterli fikirlər səsləndirdi. O, səs yazısında düşmənin hücumu nəticəsində Azərbaycan ordusunun geri çəkildiyini və çoxsaylı itkilərin olduğunu bildirərək açıq şəkildə ictimaiyyəti təxribata çəkməyə çalışdı. Azərbaycan tarixində adını qara hərflərlə bədnam bir şəkildə yazan Rəhim Qazıyev ordunun rəhbərliyinə qarşı itayətsizliyə səsləmişdir. 80-ci illərin sonu, 90-cı illərin əvvəllərində Azərbaycan xalqına qarşı, Azərbaycan dövlətçiliyinə qarşı həyata keçirdiyi xəyanət və Azərbaycana qarşı etdiyi bu pisliklərdən soyunmamış, yenə də xarici qüvvələrə xidmət etmək məqsədi ilə
belə bir addım atmışdır. Bəli, Rəhim Qasıyev Azərbaycan tarixinə adını qara hərflərlə yazdırdı. Üzərində Azərbaycan torpaqlarının işğal olunması, torpaq itkisi və insan tələfatı kimi damğaların olduğu bir şəxsin yenidən bu cür addım atması isə hələ də səhvlərini anlamaması deməkdir. Qeyd edək ki, Rəhim Qasıyev Cinayət Məcəlləsinin 281-ci dövlət əleyhinə yönələn açıq çağırışlar və 282 təxribat maddələri ilə başlanılmış cinayət işi üzrə şübhəli şəxs qismində saxlanılıb. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir. Pafosun yalan məlumatı doğruya çevirəcəyinə inanan o və onun kimilərin cəhdləri isə yenə də uğursuzluqla nəticələndi. Aynur Əliyeva, İlham Hikmətoğlu, ARB Xəbər. Elə geri gəlmişkən qeyd edək ki, mobil telefon nömrələrinə səfərbərlik çağırışı ilə bağlı göndərilən SMS-lər də saxtadır. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti bildirib ki, cəmiyyətdə çaşqınlıq yarada biləcək belə məzmunlu məlumatlar həqiqətə uyğun deyil və xidmət vətəndaşları daha diqqətli olmağa və yalnız rəsmi məlumatlara istinad etməyə çağırıb. Və biz buraxılışımızı ölkənin daha bir gündəmi koronavirusla bağlı xəbərlərlə davam eləyəcəyik və qeyd edəyim ki, düzdür, hələ operativ qərargahın bugünü olan açıqlaması, statistikası yoxdur, amma başqa bir statistika məlumatlar verilib. Belə ki, ölkədə daha çox yoluxma halları yenə də Bakıdadır, 55,3% sıralama. Bu cürdə Abşeronda 17%, Gəncə Qazax bölgəsində 7,7%, Aranda 7,4%, Lənkəranda 5,6%, Quba Xaçmazda 2,1%, Şəki Zaqatalada 1,6%, Yuxarı Qarabağda 1%, Dağlıq Şirvanda 1,4% təşkil edib, Naxçıvanda yoluxma demək olar ki, yoxdur. Xaricdən gələnlərdə yoluxma halları isə 1,1%-dir. Bakıda ən çox yoluxma yenə də Binəqədi rayonunda qeyd alınıb, 12,7%. Sonrakı yerlərdə Yasamal, Xətai, Sabunçu, Nəsimi, Nərimanov, Suraxanı, Nizami, Qaradağ, Səbail, Xəzər və Pirallahı rayonları qərarlaşıb. Kliniki tibbi mərkəzin baş həkimi işdən çıxarılıb. Təbibin idarə heyətinin sədri Ramin Bayramlının əmri ilə Ədalət Dadaşov öz xahişi ilə tutduğu vəzifədən azad edilib. Qurumun idarə heyəti sədrinin digər müvafiq əmri ilə tibb üzrə fəlsəfə doktoru İlham Qafarov, xəstəxananın direktoru Hüseyin Məsimov isə direktorun müalicə işləri üzrə müavini, yəni baş həkim vəzifəsinə təyin olunublar. Bugün daha 350-dən çox Azərbaycan vətəndaşının Rusiyadan vətənə qayıtması təmin olunub. Bu barədə Rusiya-Azərbaycanlıları İttifaqının vitse-prezidenti Elnur Hüseynov bildirib. Vitse-prezident deyib ki, hazırda sərhədi keçmək istəyən və sərhədə yaxın bölgələrdə 300-dən çox həmyerlimiz var. Bugündən Birləşmiş Ərəb Əmirliklərinin Fly Dubai aviyaşirkəti Dubai-Bakı-Dubai marşrutu üzrə birbaşa uçuşlar həyata keçirməyə başlayıb. Reislər həftədə 2 dəfə çərşənbə axşamı və cümə günləri yerinə yetiriləcək. Reislər xüsusi şərtlərə əsasən reallaşacaq və məlumatda o da qeyd olunub ki, Dubai-dan Bakıya reislərə aviabiletləri yalnız Azərbaycan vətəndaşları əldə eləyə bilərlər. Metro stansiyalarının fəaliyyətinin dayandırılması ilə sərnişinlərin Bakı-Kartın balansını artırmasında yaranan çətinlik aradan qaldırılıb. Bakı Nəqliyyat Agentliyindən bildirilib ki, çoxsaylı vətəndaş müraciətləri nəzərə alınaraq Bakı Metropoliteni və Bakı-Kart və ödəmə şirkətlərinin rəhbər şəxsləri arasında keçirilən video konferans formatında görüşün yekunu olaraq sərnişin tələbatı çox olan metro stansiyaların vestibüllərinin yalnız ödəmə terminallarından istifadə üçün açılmasına qərar verilib. Belə ki, sabahdan səhər və axşam pik saatlarında daha çox sərnişin tələbatı olan istiqamətlərdə metronun bəzi stansiyalarının vestibülləri ödəmə terminallarından istifadə üçün açılacaq. Qrafik əsasən saat 6:30-dan 12-yə qədər Həzi Aslanov, Əhmədli, Xalqlar Dostluğu, Neftçilər, Qara Qarayev, Azadlıq, 20 yanvar stansiyalarının metroları saat 16-dan 20:30-a qədər isə 20 yanvar Nizami, Gənclik, Nərimanov stansiyalarının vestibülləri yalnız ödəmə terminallarında istifadə üçün
açıq olacaq. Və bu sonuncu xəbərimiz idi və hörmətli tamaşaçılar, bugün çox ağır gündür. Ümid eləyək ki, yəni gün belə davam eləməyəcək və son məlumatı bir daha sizin diqqətinizə çatdırım. Bugün 8-in yarısından başlayaraq Ermənistan Silahlı Qüvvələri Tovuz istiqamətində yenidən aktivləşiblər və yenidən silah səsləri eşidilir və biz Azərbaycan hərbicisinə sadəcə Allah qorusun deyirik və şəhid olanlara yenidən Allahdan rəhmət diləyirik. Diqqətinizə görə minnətdaram.